Əziz dostlar, Senior Da Vinci əmimiz Malibu, birinci söktüyümüz Malibunun korobkasını yığırıq. Bu köhnə detallardır, bu yeni novinkalardır. Filtroşkalar ikisi də səliqəli, как надо. Və sepimiz, valımız dəyişirildi səliqəli. Bu da kolik. Kolik də təmir olundu analar kimi. İndi yığılacaq üstünə. Buna baxın. Zavod qələt eləyir. Siz belə iş görürük. Bu oldu gömürük. Əlini qoy qulağına demək ki, kayfla qulaq asa yığacaq. Öpüyonko. Senior Da Vincilərimiz, maşınımız hazırdır. Sürək yoxlaya. Test drive ediyor. Ya Allah. Zadni buraxsan saniyəsində rahatlıqla gedir, geyişməsi yoxdur. Bunlarda olan xəstəlikdir. Sazlama qoyduğunla uçur rahat. Və o problemimizi aradan qaldırdıq. Ya Allah, sürək yoxlayaq, bir dənə bir X-ə qoyaq. Usta, bunlar da valyator korobkadır, bilən bilir də. Gör necə gözəl dəyişir. Ulu Tanrı, Hristos Papa. Buna gözəllik. Daha nə bağlıysan, qəşəng. Kondisioneri qoyursan. Buradan bir dənə xod. Sezen Aksu ilə. Oy my god. Bayaq kim hansı yaxşıdır bu? Firuzə, söhbət eləyək bir dəqiqə. Oh my god. Allah çox-çox xeyir versin. Bayaq bu polis qardaş da saxlayıb elədi. Nəsə deyə qədər kömək lazım dedim. Allah canını sağ eləsin. Belə diqqətli insanlarımız da var, polislərimiz də var. Öpürəm hamınızı. Allah çox-çox xeyir versin. Xeyir işlərə sürsün. Xatadan, baladan, mərdim adadan uzaq. Adios amigos.